Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyə vətəndaşı Necati Özdemir zəlzələ zamanı ayrı düşdüyü qızını axtarmaq üçün aparıcı Müge Alının verilişinə müraciət edib. Manset Az Bakıfsə istinadən xəbər verir ki, onun qızı Menekşə Özdemir günlər sonra Türkiyənin Nevşehir xəstəxanasında tapılıb. Canlı yayım zamanı ata ilə qızı Menekşə görüntülü danışıb. Təbii fəlakətdən günlər sonra ilk dəfə bir-birini görən ata və qız gözyaşlarını saxlaya bilməyiblər. Onların bu halı studiyadakı tamaşaçıları da kövrəldi. Məlumat üçün bildirək ki, Necati Özdemir fevralın 6-sında qardaş ölkədə baş verən güclü zəlzələdə 14 ailə üzvünü itirib. Türkiyənin Hatay vilayətində zəlzələ baş verib. Bakı Postu az xəbər verir ki, bu badədə AFAD məlumat yayıb. Bildirilib ki, Hatayın Dəfnə rayonunda yerli vaxtla 18:53-də 5 bal gücündə zəlzələ qeydə alınıb. Yeraltı təkanların 9,7 km dərinlikdə olduğu bildirilib.